İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi ilə müqaviləsi olan özəl tibb müəssisələrinə planlı müayinə və müalicə üçün göndərişlərin verilməsi prosesi vətəndaşlar üçün elektronlaşdırılıb. Mövzu haqqında Səhiyyə Televiziyasına İcbari Tibbi Sığortanın İctimaiyyət Əlaqələr Şöbəsinin müdürü Leyla Lətifova danışıb. Vətəndaşların göndəriş əsasında özəl tibb müəssisələrini seçmək prosesi elektronlaşdırılıb. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən vətəndaşlar üçün belə bir üstünlük yaradım ki, özəl tibb müəssisəsini evdə rahat şəkildə oturduğu halda elektron şəkildə seçim edə bilsin. İcbari tibbi sığorta hesabına bilirsiniz, dövlət xəstəxanalarında mümkün olmayan xidmətləri özəl tibb müəssisələrində göndəriş əsasında icra edirik. Bu halda artıq vətəndaş özü özəl tibb müəssisəsini seçə biləcək. Vətəndaşa xəstəxanadan verilən göndəriş vərəqəsi əsasında vətəndaş 24 saatdan sonra bir SMS bildiriş alacaq. Yəni göndəriş vərəqəsinin təsdiqi ilə bağlı SMS alacaq. Bundan sonra vətəndaş e-təbib mobil tətbiqi üzərindən göndərişlər bölməsinə daxil olaraq özəl tibb müəssisələrinin siyahısından istənilən özəl tibb müəssisəsini seçəcək. Daha sonra vətəndaş özəl tibb müəssisəsinin cavabını gözləyəcək. Özəl tibb müəssisəsi göndərişi təsdiq etdiyi halda e-təbib mobil tətbiqində göndərişin statusu dəyişdiriləcək. Daha sonra xəstəxananı dəyişmək mümkün deyil. Əgər xəstəxana imtina edərsə prosesdən, bu zaman vətəndaş təkrar olaraq özəl tibb müəssisəsini seçə biləcək. Növbəti hal e-təbib mobil tətbiqindən istifadə etməyən vətəndaşlar üçündür. Göndəriş vərəqəsinin üzərində QR kod yerləşdiriləcək. Həmin QR kodu oxutmaqla vətəndaş siyahıdan istənilən özəl tibb müəssisəsini müəyyənləşdirəcək və mütləq şəkildə yaxşı olar ki, QR kodun vasitəsilə seçim edən vətəndaş xəstəxana ilə əlaqə saxlasın. Orada xidmətin göstərilə bilib-bilməyəcəyini əvvəlcədən dəqiqləşdirsin. Üçüncü halımız isə bizim e-təbibdən, QR koddan istifadə etməyən vətəndaşlar üçündür. Vətəndaşa SMS bildiriş kod gəldikdən sonra agentliyin rəsmi internet səhifəsində its.gov.az saytına daxil olaraq özəl tibb müəssisələrinin siyahısı ilə tanış olacaq. Burada eyni qaydada özəl tibb müəssisələrinə birini müəyyənləşdirərək həmin xəstəxana ilə mütləq şəkildə əvvəlcədən əlaqə saxlayacaq. Bu prosesi yekunlaşdırdıqdan sonra əlbəttə ki 10 iş günü ərzində göndəriş vərəqəsi əsasında vətəndaş özəl tibb müəssisəsində xidmətdən yararlanacaq. Prosesi icra etməyimizdə məsələ odur ki, vətəndaşlar dövlət tibb müəssisələrində vaxt itkisi etməsinlər, əlavə səhhətlərlə bağlı yaranan çətinliyin üzərinə orada gözləmə vaxtı da gəlməsin və rahat şəkildə elektron qaydada özəl tibb müəssisəsini seçsinlər. Özəl xəstəxanalar isə vətəndaşa imtina etdikdə mütləq əsaslandırmalıdır deyə icbari tibbi sığorta rəsmisi fikrini tamamlayıb.